Nerman artı yeri gelmişken İstanbul'da ise diğer hususi muhbirimiz Natiq Çıraqzadə gözləyir. İlk olarak Nerman sizin fikirlərinizi ala. Seçki öncəsi həmin ərazidəsən, təbii ki sənin öz müşahidələrin, yanaşman kifayət qədər vacibdir. Bilirik ki saylı günlər qalmış bir müddətdə müəyyən bir gərginliklər də yaşanır. Son 24 saat ərzində nələr müşahidə edirsən, necə bir apava var Ankara'da? Eşidək. İnşallah son 24 saat ərzində ümumiyyətlə siyasi proseslər dayanmaq bilmir. Bir tərəfdən qarşı tərəflərə əsas rəqiblər bildiyimiz kimi Məhərrəm İncənin seçilməsindən sonra Erdoğan və Kılıçdaroğlu qaldı və bu ikisinin arasındakı siyasi mesajlaşmalar hər dəqiqə yenilənir və bugün İstanbulda Sultan Qazi bölgəsində Erdoğanın bir mitingi var idi. Tərəfdarları qarşısında çıxış etdi və orada yenə də Kılıçdaroğlunun deməli Rusiyanı ittiham etməsi ilə bağlı bir açıqlama verdi tərəfdarları qarşısında və bu burada Kılıçdaroğlu'nun Rusiyanı ittiham etməklə əslində Amerika Birleşmiş Ştatlarından fikirləri, diqqəti Rusiya tərəfə Moskvaya yönəltməsini yönətdiyini bildirdi və burada sizin də vurğuladığınız kimi artıq Peskovdan da bir açıqlama gəldi. Belə bir şey yoxdur dedi. Biz tərəfdən hansı kim bu məlumatı veribsə, hansı Kılıçdaroğlu bu məlumatı verən mənbəni də açıqlamır, amma hər halda yalan danışır. Kılıçdaroğlu bir neçə dəqiqə bundan əvvəl Reuters informasiya agentliyinə açıqlama verdi ki, bizim əlimizdə sübutlarımız olmasa belə bir iddia etmərik. Bizim əlimizdə sübutlarımız var və Rusiya tərəfdən Türkiyənin daxili işlərdən qarışdığına dair bizim əlimizdə ispatımız, sübutumuz var. Belə bir açıqlama verdi bir qədər əvvəl və ümumiyyətlə gün ərzində bu proseslər davam edir, qarşılıqlı mesajlar və s. ötürülür. Məhərrəm İncəyin bir qədər əvvəl biz bir sosial media üzərindən məktubunu gördük. Həmin məktubda da qeyd edir ki, əslində 45 gündür mən dirənmişəm, dirəşirəm mənə qarşı olan bu təxribatla bağlı. Amma sonda təbii ki, mən də insana və psixoloji, mənəvi təsirlər qarşısında geri çəkilməyim də normal haldır. Əslində mən öz yaxınlarıma belə, dostlarıma belə həqiqəti izah etməkdə bir çətinlik çəkirəm və yaxınlarımızdan belə bir şübhəli nəzərlər görmək təbii ki, bizi yaralayır və bu məqamda mənim geri çəkilməyim bir qədər də güc toplayaraq parlament seçkilərinə fokuslanmağım lazımdır və mən hazırda bu işlə məşğulam dedi. Təbii ki, prezident seçkiləri ilə yanaşı həm də 600 millət vəkili seçilməlidir Türkiyə Böyük Millət Məclisində və bu məqamda Məhərrəm İncə öz partiyası ilə, məmləkət partiyası ilə belə bir geri çəkilmə etdi. Bundan başqa gün ərzində hazırda qarşısında dayandığımız Yüksək Seçim Kurulunun rəhbəri Əhməd Yenərdən bir açıqlama gəldi. Hansı şəkildə xarici ölkələrdə səslərin, verilən səslərin, zərflərin, biletinlərin hansı formada qorunduğu və İstanbula oradan Ankara'ya gətirildiyinə dair bir açıqlama verdi. Onların necə mühafizə olunduğunu bildirdi. Amma gömrük məntəqələrində səs vermə 14 may saat 17:00-a qədər də hələ davam edəcək. Yəni xarici ölkələrdən gələn vətəndaşların da gömrük məntəqələrindən səs vermə imkanları yaradılıb. Hələlik deyəcəklərim bunlardır. Şəhlə əlavə sualınız olarsa o istiqamətdə davam etdirək.